qardaşımın boğulmuş cəhəsədi elə bir çıxdı ki, gözləri sanki atamın gözünə baxarkən. Atam özünü atdı suya və mən hiss elədim ki, artıq atam da boğulur. Atamı itirdim. Tamamilə görməmi itirdim mən. Xoşbəxtsənmi? Biraz. Onun yolu birazdan Kanal S-də. Həyat sürprizlərlə doludur. Bəzən xoş, bəzən də acı nəticələrlə üzləşərik. Lakin hər nə olursa olsun, bir ümidə sarılaraq qaldığımız yerdən davam edəyərik. Ayaqda möhkəm dayanmaq üçün güclü olmağa çalışarıq. Elə bugünkü qəhrəmanım da başına gələn faciəvi hadisələrə rəğmən güclü olanlardandır. Onun yolu, Elşən Sahiboğlu. Elşən Sahiboğlu, 31 yaşım var, Şəmkir rayonunda anadan olmuşam. Hal-hazırda Şəmkir rayon Yenəbad kəndində yaşayıram. Ailənin tək evladıyam, anamla birgə yaşayıram. Sevdiyim sənətim musiqidir, ifaçılıq sənətidir və bununla da məşğul oluram. Qırmızı koftalı, yaşı tumalı, dəlinən ölməyə çoxdu gümalı. Doqquz yaşımdan görmə məhdudiyyətliyəm, görməmi 9 yaşımdan itirmişəm. Ailəmiz 5 nəfərdən ibarət olub, atam, anam, mən, məndən yaşca balaca olan qardaşım və ondan sonra bacım. Ailənin ilk övladı olan Elşən sağlam olaraq dünyaya gəlib. Görmə məhdudiyyəti isə müəyyən vaxtdan sonra yaranmağa başlayıb. Həm söhbətimin 2 yaşı olarkən, valideynləri onun bir gözünün görmədiyinin fərqinə varıblar. Elşənin sağlamlığına görə böyük sarsıntı keçirən ailə əlindən gələni eləyir ki, ümid işığı olan yeganə gözlə tutularaq fəaliyyətini dayandırmasın. Uğurlu əməliyyatlarla həkim nəzarətində olan qəhrəmanımın səhhəti demək olar ki, normal idi. Lakin bir gün evdə başına gələn bədbəxt hadisə onu 9 yaşında digər gözündən də məhrum eləyərək parlaq gələcəkdə qaranlığa məhkum eləyir. Ailənin böyük evladı olmuşam, ilk evladı olmuşam. Amma çox demək olar ki, dəcəl uşaqlığım olubdu. Maşınları çox sevən olmuşam. Hansısa bir əşyanı, sevdiyim bir əşyanı görərkən belə tələb eləmişəm atamdan, anamdan ki, mən bunu almalıyam. Və atam, anam da sağ olsunlar ki, yəni mənim üçün yox kəlməsi olmayıbdı. Atamla anamın ailə həyatı qurduqlarımdan 5 il sonra olmuşdum. Hər bir insan üçün sevimliydim. İnsanlar üçün deyər ki, yəni qohumum, əqrəbəm üçün də sevimliydim deyən. Qohum əqrəbə də məni qoruyurdu dəcəlliyimə görə. Atam anam da laf çox qoruyurdu. Ancaq ki, çox yorucu olmuşam. Bugünkü gündə demək olar ki, bir şey etiraf edeyim ki, çox peşmanam ki, mən niyə o boyda dəcəl olaraq atamı, anamı yormuşam. Mən bunu uşaqlıq zamanıma verirəm, uşaqlıq devrimə verirəm ki, uşaq olmasaydım, yəqin ki, bunu etməzdim, amma uşaq olmuşam. Ona görə də bu qədər dəcəl olmuşam. Çünki deyirlər, hər yaşın öz gözəlliyi var. Yəqin ki, o da mənim yaşımın o anında olan gözəlliyi idi, o dəcəllik.
Müsahibimin valideynləri min bir əziyyətlə 3 övlad böyüdürlər. Elşənin qardaşı sağlam olaraq doğulsa da, onlardan yaşca kiçik bacıları səhhətindəki ağır problemlərlə yaşamağa davam edirdi. Bütün çətinliklərə rəğmən ailə vəziyyətlərindən narazı deyildi. Müsahibim də qardaş bacısı ilə şən, mehriban günlər keçirirdi. Ancaq ard-arda gələn faciə və hadisələr ailənin həyatını alt-üst eləyir. Bacım anadan olduqdan 5 ay sonra beyin daxili təzyiqdən sudurğa keçdi və o sudurğadan sonra da demək olar ki, danışmağı, yeriməyi məhdudiyyəti yarandı. Və 6 il ərzində anam, atam onu Bakı şəhərində xəstəxanaların birinə gətirdi və heç bir xeyri olmadı. 6 il onu bu şəkildə yaşatdıq və anam onu qucağında gəzdirirdi. Yəni, həmən anı arabazada yox idi. 6 ildən sonra 2003-cü ildə bacım dünyasını dəyişdi. Və bacımdan da 3-4 yaş böyük, məndən 3-4 yaş kiçik qardaşım var idi. Qardaşım çox sağlam doğulmuşdur. 8 yaşı olarkən atam, qardaşım və mən və qohumlarımız bizdə Kür çayı adlanan bir yer var. Ora getmişdik çimməyə. Və qardaşım, mən, qohumlarımın evladları birlikdə çimirdik. Onda mənim də yaşım az idi, 13 yaşım var idi. Çimirdik və atam və qohumlarımız bizdən biraz, demək olar ki, qıraq tərəfdə balıq tuturdular. Və biz çimdikdən sonra nəhayət evə gəlmək istəyirdik. Və mən qohumlarıma bildirdim ki, bəs qardaşımı çağırın, da Elxanı çağırın, Elxan mənim paltarlarımı gətirsin. Və onda bildi ki, qardaşım yoxdur. Və böyük təlaş içində olduq. Həqiqətən böyük təlaş içində olduq. Və düşünün ki, 13 yaşında bir insan bu qardaşının yox olduğunu eşidək ki, yəni ki, qardaşı yoxdur, bayaq yanındaydı. Və gördük, qardaşım yoxdur. Çox axtardıq, axtardıq və hətta qərara gəldik ki, yəqin ki, biz dəqiq bilmədik, inanmadıq da o ana ki, qardaşım boğularaq dünyasını dəyişər. Və yenə də istədik xilas edicilər çağıraq. Və ondan sonra elə mən təlaş içində, atam da onu kimi suyun qırağında durub baxırdıq. Atam gördü ki, sudan nəsə çıxdı və qayıtdı suyun dibinə də baxdı. Və sonra bu da bir Allahın möcüzəsidir. İnanırsınız ki, mən bugünkü günə qədər böyük şübhə içindəyəm ki, o necə ola bilərdi. Atamın durduğu yerdə qardaşımın cəsədi, boğulmuş cəsədi elə bir çıxdı ki, gözləri sanki atamın gözünə baxarkən. Və atam özünü itirdikdən sonra özünü atdı suya və mən hiss elədim ki, artıq atam da boğulur və var gücümlə, var qüvvətimlə necə qışqırdım ətrafdakı insanları, köməyə çağırdım ki, bəs qohumlarımız da getmişdi axtarmağa. Qardaşımı ki, yəqin ki, başqa bir yerdədir. Və qışqırdım ki, qardaşım buradadır və cəsədi çıxdı suyun üzünə və atam da boğulur. Və qohumlarım gələrkən, ətrafdakı insanlar gələrkən kömək etdilər, atamı da sudan çıxardılar, qardaşımın cəsədini də çıxartdılar. Ondan sonra biz nə qədər süni nəfəs də verdik, neynədik, gördük ki, artıq gecdir. Və ondan sonra atamla mən yaxınlıqda bir ev var idi.
o evin sahibi ilə qardaşımın cəsədini gətirdik evimizə. Və gətirdik, anam soruşdu ki, bu nədir? Axı siz özdə, belə deyim ki, atam traktor sürücüsü olub. Deyir, öz traktorunuzdan getmişdiniz, nə oldu? İndi siz də maşında gəldiniz, bu nədir atanın qucağında? Və mən heç bir söz tapmadım anama deməyə həmən anda. Bir anda ağlaya-ağlaya anama bildirdim ki, artıq qardaşım yoxdur həyat. Ondan sonra da böyük bir faciə, qohumlar gəldi, anam saçlarını yoldu. Və ondan sonra da ki, atam da, anam da bu sarsıntıdan böyük bir travma aldılar. Çünki dediyim kimi, 2003-cü ildə bacım dünyasını dəyişdi, 2004-cü ildə qardaşım belə faciə bir şəkildə dünyasını dəyişdi. İnan ki, demək olar ki, bir evladın itkinliyini görüb, gözünün yaşı qurumayan bir ata-ana üçün və 2004-cü ildə qəfildən faciəvi şəkildə evladlarının ölüm xəbəri demək olar ki, qarşılarına çıxdı. Mən anadan olduqdan sonra olub ki, bir neçə nəfər deyib ki, nəsə bu uşaqda ya görməyində nəsə qüsur var, ya nəsə də belə bir məsələlər deyiblər. Atam anam inanmayıb və mən get-gedə böyüdükcə görüblər ki, doğrudan məndə qüsur var, gözümdə zəifləmə var. Demək olar ki, mən gecələr tamamilə görmürdüm, gündüzlər biraz görürdüm. Bu davam elədi mənim 2 yaşıma qədər. 2 yaşımdan sonra mənim bir gözüm tamamilə görməsini itirdi. Bir gözüm ancaq görməsi qaldı, zəif şəkildə görürdüm, gündüzlər görürdüm. Və 9 yaşıma qədər hər il mən göz əməliyyatı keçirirdim. Bu əməliyyat nəticəsində mənim görməm biraz artırdı, haradasa 1 il. Belə qalırdı və ondan sonra yenə tamamilə zəifləyirdi. Və 9 yaşım var idi, mən yenə əməliyyat olunmuşdum. Əməliyyatımdan bir həftə sonra idi. Həyətimizdə gəzərkən gördüm ki, balaca bir it gəldi həyətimizə. Bu itdən çox xoşum gəldi. Düzdür, onu mən görməsəm də, tamamilə görməsəm də, belə kölcə şəkilində hiss eləyirdim, seçirdim və mən o iti götürdüm, sığalladım, ona sevgi göstərdim və sonra düşündüm ki, bu it qaçıb gedə bilər. Axı, mən deyim ki, bayaq da bildirdim ki, dəcəl olmuşam da. Da düşünmədim ki, mən bu itə sevgi göstərərəm və sonra nəsə başıma bir iş gələr. Və mən bu iti gətirdim, bağladım, gətirdim həyətimizdə bir işıq stolpası var. O işıq stolpasına bağladım ki, bu it qalsın, gedim buna yemək gətirim, su gətirim. Və iti bağladıqdan bir xeyli gəldim, bir neçə addım attım, gördüm it zingil deyir. Da düşünmürdüm ki, bu balacaq axı, bu bağda qala bilməz. Və çöndüm ki, iti açım bıraxım, ki, yazıqdır. Ya götürüm, aparım hansısa bir, onun üçün yuva qurum, nəsə bir dam qurum, qalsın onun içində. Və getdim ki, iti açam, aşağı əyildim ki, iti açam, həmən an işıq stolpasının qıraqlarında olan almatır. Mənim əməliyyat olunan, mənim zəif görən gözümə girdi. Və o gözümün qarasını 2 yerə bölərək tamamilə görməmi itirdim mən. Və
sonra anam geldi, gördü. Yazık arvat başladı saçlarını yolmağa. Niye bir yerde durmurdun? Bak hayatın bundan puç oldu senin. Başladı ağlamağa. Hemen onu ben hiss eləmirdim. Ben elə bilirdim ki, yüngül bir şeydi, ben görə bilərəm. Ve sonradan beni o vəziyyətdə apardılar həkimin yanına. Həkim baktı, dediler bunun hayatı, bunun görməyi bura qədər idi. Yani görmə hayatı. Beni əməliyyata götürdü dərhal. Gözümdə olan o bölünmüş qaraları əməliyyat nəticəsində çıxardı və yerinə tikiş vurdu, tikiş elədi. Və ondan sonra da 9 yaşımdan qaranlıq dünyanın məhkumu oldum mən. Hər kəs kimi müsahibimin də bir çox arzuları var idi. O da digər həmyaşıdları kimi sərbəst şəkildə qarşına qoyduğu hədəflərə çatmaq niyyəti ilə yaşayırdı. Lakin sağlamlığındakı problemlər səbəbindən təəssüf ki, Elşənin bu istəkləri reallığa çevrilmir. Mən də həmyaşıdlarım kimi istəyərdim məktəbə getmək, təhsil almaq, universitetə qəbul olmaq. Amma mənim üçün demək olar ki, bu arzular arzu olaraq ürəyimdə qaldı. Nə məktəbə gedə bildim, nə həmyaşıdlarım kimi oxuya bildim, təhsil ala bildim. Bu məndə böyük bir demək olar ki, stres və sarsıntı gətirdi. Ki mən bu gündə həm yaşıtlarıma baxarkən həsət aparıram ki, kəşkə mən də oxuyardım. Kəşkə mən də savadım olardı. Kəşkə mən də orta məktəbdə olardım. Kəşkə mən də universitetə qəbul olardım. Kəşkə onların çatdığı arzularıma çatardım. Amma dediyim kimi, hər bir arzularım ürəyimdə dəfn olundu. Çata bilmədim. Həmsöhbətim lap kiçik yaşlarından incəsənətə böyük həvəs göstərib. Yaddaşına həkk elədiyi şeirlərlə ətrafındakıların xüsusi diqqətini çəkən Elşən böyüdükcə digər bacarıqlarını da üzə çıxarır. İlahi, belə də gözəlmiyə olar. Kimdir qələm çəkən nə gözəl çəkib? Göz gözə, üz üzə sihirlənmişik. Nə mən göz çəkirəm, nə gözəl çəkir. Təsadüf nəticəsində özünü ifacı kimi kəşf edən qəhrəmanımın bu istedadı onu həyata daha möhkəm bağlayır. Uzaq uzaq ellərdə adım var, ünvanım var. Dastanlara sığmayan şöhrəti var, şanım var. Uzaq uzaq ellərdə adım var, ünvanım var. Dastanlara sığmayan şöhrəti var, şanım var. Mən o təhsil baxımından arzularımı ürəyimdə dəfn etsəm də Allah mənə gözəl bir istedad bəxş etdi, səs bəxş etdi və bu mənim üçün böyük bir sevindirici hiss oldu. Həm də ki, böyük bir mükafat oldu ki, mən ayaq üstə durmağı, ayaq üstə qalmağı məndə həvəs yaratdı, yaşamağım üçün səbəb yaratdı bizi yaradan Allah. Və mən toylara getmişəm vaxtında, bizim gözəl ansamblımız olub, dostluq instrumental ansamblı olub. Bugünkü gündə də gedirəm, min şükür qazanıram, pul qazanıram. Düzdür, çox da olmasa toylar, ancaq ki gedirəm, min şükür. Və mənim də bu istidadı özümdə kəşf eləməyimi nə oldu? 9 yaşımdan mən 20-21 yaşıma qədər tanınmış şairlərin şeirlərini deyirdim toylarda. Balaca bir uşaq idim, hansı toya gedirdim valideynlərimdən. Hamı mən sevərək deyirdilər ki, Elşən bir dənə şeir desin də.
toylarda benim en çok dediğim şehir, insanlar tarafından çok sevilen bir şehrim oydu ki, yine niye fikirlisən, qəmlisən, baxışına qurban olum ayana, bəstələnib dilimə, dodağıma, axışına qurban olum ayana. Elşənin xatirələrində ona qayğı göstərən, əziyyətinə qatlaşan anası hələ də 9 yaşında gördüyü kimi gənc olaraq qalıb. Müsahibim, əgər bir gün şans olarsa, ilk məhz o zəhmətkeş qadının simasını görmək arzusunda olduğunu deyir. Görmək istədiyim insan canımdan da, özümdən də çox istədiyim anam olar. İstəyirəm ki, anamı görmək. Çünki anamı çox görmək istəyirəm. Bu həyat çox fanidir. Bu həyata bel bağlamaq olmur ki, Allahın verdiyi qismətdir də atamı itirdiyim kimi qorxuram ki, anamı da itirərəm. Ancaq anamı görmədən itirməyimə özümə, necə deyim, özümdə rahatlıq tapa bilmərəm də. İstəyirəm ki, anam bu dünyadan köçməmişdən öncə mən anamı görəm. Atamı görə bilmədim, bacımı, qardaşımı doyuncan görə bilmədim. Heç olmasa anamısa da görəm. Anamın üzünü görərək, anamın qaldığı ömrü, anamın qalan ömrünü, mənim qalan ömrümü heç olmasa görərkən anamla bir yerdə yaşamaq. Çünki anam mənim üçün dünyalardır. Anam mənim üçün yaşamaq səbəbimdir. Həmsöhbətim ailə quraraq həyatında yeni bir səhifə açıb, problemlərdən uzaq, xoşbəxt olmaq istəyirdi. Amma bu evlilik elə də uzun sürmür. Bir neçə ildən sonra ayrılan Elşənin aldığı zərbələr bununla da yekunlaşmır. Bu hadisənin ardınca atasının qəfil itkisi qəhrəmanımın daha böyük sarsıntı keçirməsinə səbəb olur. 2014-cü ildə mən ailə həyatı qurdum. Bu ailə həyatımın ömrü demək olar ki, 2018-ci ilə qədər çəkdi. Və ondan sonra bəzi səbəblərə görə mən ailəmdən ayrılmalı oldum. Və ailə həyatımı qurarkən də açıq etiraf edeyim ki, sevdiyim bir şəxs olmayıb. Qohumların istəyi ilə ki, yaxşı qızdır, belə ailə həyatı qur və ailə həyatı qurdum. Dediyim kimi, 2018-ci ildə də müəyyən səbəblərə görə ailəmdən ayrıldım. Qız yaşımda görməmi itirdikdən sonra həyat ard-arda mənə öz zərbələrini vurdu, belə deyim. Çünki bacının itkinliyi, ondan sonra qardaşı itirmək, faciəvi şəkildə qardaşının gözlərimizin önündə kürdə boğuldu və ondan sonra mən ailə həyatı qurdum. Ailə həyatı qurduqdan sonra aləmdən ayrıldım və yenə də biraz özümdə təskinlik tapdım ki, mənə dəstək olan, mənim arxam, dayağım, həm mənəvi baxımdan, həm maddiyyat baxımdan mənə dəstək olan bir insanım var, atam var. Və 2018-ci ildə qəfildən atamı itirdim. Bu mənim üçün bu həyatımda aldığım ağır zərbələrdən də ağır oldu ki, atamı itirmək. Çünki qaranlıq dünyanın məhkumu olan bir insan düşünür ki, haradasa bir balaca işıq yolum var və qəfildən o işığın da nuru sönür. Həyatım söndü. Həmən an həyatım elə bil ki, alt-üst oldu. Bilmədim ki, nə edeyim. Və yenə də inanmadım. Mən gedib
atamın cəsədinə belə toxunana qədər inanmırdım ki, mənim atam dünyasını dəyişər. Və mən evimizə dönüş elədim və getdim ki, həqiqətən palatka qurulub və mən evimizə daxil olarkən gördüm ki, anam, bibilərim, yaxınlarım, doğmalarım, atamın cəsədinin ətrafında əyləşiblər və oturublar, ağlayırlar, ahu fəqan eləyirlər, saçlarını yolurlar. Və atam torpağa tapşırılan bir günə qədər mən yenə də inanmırdım. Və torpağa tapşırdıqdan sonra inandım ki, mənim atam yoxdur. Mən bugünkü gündə az xoşbəxtəm. Az xoşbəxtəm ona görə ki, mənim keçirdiyim o günlər, həyatın mənə verdiyi o zülüm, əziyyət, o şeyləri düşünərkən az xoşbəxtəm. Amma çox xoşbəxtəm ki, mənim anam yanımdadır. Bir an belə düşünüb anamı o xoşbəxtlik dünyamdan qırağa çıxararamsa, onda çox az xoşbəxtəm. Çünki bugünkü gündə mənim çox xoşbəxt olmağımın səbəbkarı mənim anamdır. Mənim yaşama səbəbim anamdır. Və mən ötürəm anamın əllərindən. Mən anamın qarşısında baş əyirəm ki, mənim anam var. Və Allah anamı mənə çox görməsin. Nələrdənsə məhrum olaraq yaşamağımız bəzən bizə son həd kimi görünər. Gözləmədiyimiz andaysa üzümüzə elə bir qapı açılar ki, bu bizə bir ümid yaradar. Həm söhbətimi də bugün həyata bağlayan onun anası və indiki sənəti də. Özünə məxsus ifası ilə seçilən qəhrəmanımın arzusunda olduğu pillələrə yüksəlməsi diləyi ilə. Onun yolu, Elşən Sahiboğlu. Mənim ən böyük istəklərimdən biri də bu vətənin oğlu olaraq öz sənətimlə, öz ifalarımla, gözəl mahnılarımla bu vətənimə xidmət eləmək. Mənim arzularımdan biri odur və arzularımdan biri də odur ki, bu verilişi izləyən hər kəs mənim tanımağımda, mənim irəli getməyimdə, mənim arzularımın çatmağında mənə böyük bir dəstək olsunlar. Çünki bizim gözəl, dəyərli, özünə, sənətinə hörmət elədiyim dəyərli sənətkarlarımız çoxdur. O sənətkarlarımız da həmişə mən şahidi olmuşam ki, bizim kimi gəncləri, bizim kimi istedadlı insanların irəli getməyində böyük dəstək olurlar. Və o dəstəklərdən birini də mən özüm üçün istəyirəm ki, mənə də dəstək olsunlar.